Statistikaya göre Formula 1 yarışları dünyanın en çok izleyici kütlesi olan idman növlerinden biridir. Təkcə televiziya izleyicilerinin sayı global miqyasda 600 milyondan çoxdur. Elə marağın çox olması özlüyündə bir sıra problemler yaradır. Bunlardan biri Formula 1 yarışlarının keçirildiyi şəhərlərdə, daşınmaz əmlak bazarında və otellərdə dəyərin artmasıdır. Hazırda bu tendensiya Azərbaycanda da müşahidə edilir. Formula 1 yarışları yaxınlaşdıqca otel və kirayə mənzillərin qiymətləri bağlaşıb. Sabahdan start götürəcək yarış ilə əlaqədar qonaqların, izləyicilərin böyük əksəriyyəti artıq Bakıdadır. Bir qisim otel və kirayə mənzilləri yerləşsə də, bir hissə qalmaq üçün hələ də münasib qiymətə yer axtarır. Çünki bu ərəfədə otellərin qiymətləri olduqca yüksəkdir. Məsələn, bugün Bakıda Formula 1 trekinin keçdiyi ərazilərdə adi vaxtlarda gecəsi 200 manat olan otellərin yarış ərəfəsindəki qiyməti 1800 manat civarındadır. Azərbaycan Hotellər və Restoranlar Assosiasiyasının İdarə Heyətinin sədri Samir Dübəndi bildirir ki, Formula 1 kimi beynəlxalq və irmiqyaslı idman mədəni, iqtisadi, dövlət tədbirləri zamanı hər bir turizm destinasiyasında qiymət artımı təəccüblü sayılmamalıdır. Bakıda biz hal-hazırda bəzi otellərdə hətta normal qiymətdən 7-10 dəfə artıq qiymət təklifi görürük. Bu şəhərin mərkəzində və Formula 1 trası üzərində yerləşən müəssisələrdir. Əsas şəhərin ərazisində yerləşən bəzi fəaliyyət göstərən bəzi otellərdə hansılar ki, bu cür qiymət nümayiş edirlər. Sadəcə mən bir məsələyə də burada toxunmaq istərdim ki, ötən illərdən fərqli olaraq biz bu il qiymət arasında olan fərqləri daha çox görürük, nəinki ötən illər ərzində. Assosiasiya sədri deyir ki, qısa müddətli icarəyə verilən mənzil fondu da aktivləşib və daha bahalı qiymətə təkliflər var. Bununla da mənzillər kiçik və orta otellərlə ədalətsiz rəqabət aparırlar. Bunun qarşısının alınması üçün isə hostellər, qonaq evləri, kənd evləri, kempinglər və bu kimi alternativ yerləşdirmə vasitələrinin fəaliyyətini tənzimləyən normativ hüquqi baza işlənməli standartlar hazırlanmalıdır. Mənzil bazarı üzrə ekspertlərin iddiası isə fərqlidir. Onlar əmin edir ki, kirayə evlərin qiymətindəki bağlaşmanın yarışların keçirilməsi ilə əlaqəsi yoxdur. Kirayəyə təklif edilən mənzillərin sayı 772 ədəd olub. Orta qiymət bir mənzilin ay üzrə orta qiyməti təşkil edib 755 manat. 1 kvadrat metrlə biz onu ifadə eləsək, 1 kvadrat metri 7,97 manat təşkil edib. Ötən ayla müqayisədə, demək qiymətlərdə 0,26 faiz azalma var ay ərzində. Əgər əvvəlki ayda orta mənzilin qiyməti 757 manat təşkil edibsə, son ayda 755 manat təşkil edib. Ekspert qeyd etdi ki, kirayə evlərin bağlaşması əsasən bir və iki otaqlı mənzillərin qiymətində özünü daha qabarıq göstərir. Kirayə mənzilləri ən çox bağlaşdığı şəhərlərin siyasını liderliyi isə Sumqayıt edir. Rövşən Əliyev, Emin Qəhrəmanzadə, İqtisadiyyat Xəbərləri.